Əlahiddə ümumqoşun ordunun xüsusi təyinatlıları ilə yaşayış məntəqələrində antiterror əməliyyatlarının aparılması mövzusunda taktiki xüsusi təlim keçirilib. Naxçıvan qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən keçirilən təlimdə xüsusi təyinatlı qruplara dinç əhali arasında təxribat törətməyə hazırlaşan şərti düşmənin terror qruplaşmasının zərərsizləşdirilməsi tapşırığı verilib. Tapşırığı almış xüsusi təyinatlı qruplar zirehli avtomobillərlə və helikopterlərin dəstəyi ilə terrorçuların gizləndikləri yaşayış məntəqəsinə həmlə ediblər. Basqın zamanı yaralanan hərbi qulluqçuların təhlükəsiz şəkildə təxliyəsi həyata keçirilib.